Hər vaxtınız xeyir izləyicilər. Mahar Əmrəli bombardirlər siyahısında 2021-ci ildə ən çox gol vuran futbolçuların siyahısı açıqlanıb. APASPORT AZ saytının məlumatına görə, Beynəlxalq Futbol Tarixi və Statistikalar Federasiyasının tərtib etdiyi cədvəldə 56 bombardirin adı yer alıb. Azərbaycan millisinin futbolçu Mahar Əmrəli də siyahıda yer alıb. O, bu il Qarabağ və Legiyədə 23 qola imza atıb. 24 yaşlı hücumçu cədvəldə 42-48-ci pilləri bölüşür. Millimizin üzvü Haris Seferovic, Robinho, Antoine Griezmann, Immobile, Andre Silva kimi tanınmış hücumçuları qabaqlayır. Siyahıya isə 50 qola imza atan Robert Lewandowski başçılıq edir. Onu 41 qolla Bavariyanın Polşalı hücumçu Erling Haaland və 37 qolla Lionel Messi izləyir. Qeyd edək ki, Mahar çempionatlarda 13, kuboklarda 4, Avrokuboklarda isə 6 dəfə fərqlənib.